Gördüyünüz kimi hava şəraitinin yağıntılı olmağına baxmayaraq, burada qonaqların sayı elə dəqiqə-bə-dəqiqə artır. Amma ümid edirik ki, Qəbələdə bu cür tədbirlərin necə deyirlər, axarıncı olacaq. Qafqaz Motor Show'a neçə dəfə qatılmışsınız? Bu birinci dəfə katıldım. Biraz da təsadüf oldu açıkçası. Buraya kollektif olarak dinlenmek için gelmiştik. İşte afişlerini gördük, geldik, çok beğendik. Yani ilk defa burada Qəbələdə böyle bir organizasyon olduğunu öğrendik. Yani Bakı dışında ilk defa Azerbaycan'da böyle bir organizasyon çok hoşuma gitti. Yani buranın tanıtımı için turizm açısından çok güzel bir organizasyon. İndiyə qədər Qafqaz Motor Show'da iştirak etmişsiniz? Xeyr, ilk dəfə idi iştirak edirdim. Bəs təsiratlarınız necədir? Çox yaxşıdır. Yəni çox modellərlə tanış oldum. Bilmədiyim modellər var idi. Yəni bilmədiyim avtomobil markalarının modelləri və çox xoş təsərrüfat bağışladı. Bugünkü, yəni belə deyim, tədbirə neçə maşın növü ilə qatılmısınız? Bizim burada hal-hazırda 4 markanın maşınları var. Hər bir markadan bir model təklifini təqdim edilir. Sizə onları göstərə bilərəm. Biri Jeep modelimiz, Tracker Chevrolet markasına məxsusdur. Digəri Qaz modelinə məxsus, digəri Isuzu və Xəzər modeli. Salam. Salam. Özünüzü təqdim edin. Özüm adım Cavidandır. Qəbələ rayonu Sultan Doğa kəndində yaşayıram. Gəlmişəm bir sərgiyə, görək bir dənə imkan olsa seçib bir maşın almaq istəyirik. Maşını bəyəndiniz mi? Maşın əlimə yatır, qəşəngdir, xoşdur mənim üçün. Biraz pulum çatışmır. Kreditdə sala bilsəm inşallah götürəcəm. Bəs Qafqaz Motor Show'da birinci dəfə iştirak edirsiniz? Çünki bundan öncə artıq dəfərlərlə keçirilib. Bəli, ilk dəfədir. Mən özüm Qəbələnddə işləyirəm. İşlədiyimə görə də yəni burada ilk dəfə burada iştirak etmişəm. Təşəkkür edirik, uğurlar arzuluyuruq. Allah qoysa maşın alacaqsınız. Sağ olun. Burada neçənci dəfədir iştirak edirsiniz Qafqaz Motor Show'da? Birinci dəfədir ki. Təsiratlarınız necədir? Hələ indi başlamışıq tanış olmağa, amma belə xoş təəssüratımız, çünki həm yerli istehsal motosikllar var, onları gördük, həm klassik maşınlar var, onlar həm bizə, həm uşaqlara maraqlıdır. Yəni, ümumilikdə yaxşı bir şeydir, xoş, maraqlı bir şeydir. Sağ olun. Gördüyünüz kimi bu sərgidə yalnız yeni tipli, müasir avtomobillər deyil, həmçinin gördüyünüz kimi klasik tipli avtomobillər də yer alıb. Və qeyd edək ki, bu avtomobillər sərgiyə gələnlərin diqqətini daha çox cəlb edir. Avtomobilin modeli nədir? Model Ford'di, Model T. 1931-ci il. Bəs bu avtomobil hansı işlər üçün? Yəni, təyinatı nədir? Tədbirlər üçün, toy üçün, nişan üçün. O, belə bir tədbirlərə istifadə olunur. Neçənci dəfədir artıq Qafqaz Motor Show'da iştirak edirsiniz? Biz artıq bundan əvvəl də yəni, Qafqaz Motor Show'da iştirak edilmişdik. Hal-hazırda bildiyim qədərlə, yəni ikinci həm Qafqaz Motor Show'da, həm də ki Kaspiyan Motor Show'da biz iştirak etmişik, həm Qəbələdə, həm də ki Dəniz kənarında. Bəli, Dəniz kənarında təşkil olunan şovlarda iştirak etmişik. Bundan əvvəl də digər şovlarda, məsəl üçün bu ildə, may ayında təşkil olunan Bakı marafonunda da Kastrol iştirak etmişik. Yəni, bir çox layihələrdə, böyük layihələrdə Kastrol Azərbaycan iştirak edir.
Gördüyünüz kimi əziz izləyicilər, bu məkanda müxtəlif maraqlı oyunlar da təşkil olunur və onlardan birini də Kastrol şirkəti həyata keçirir və qalblərimizdən biri də Qəbələ TV-nin əməkdaşı Mehdi Abbasovdur. Gəlin onu özündən soruşaq. Bəli, yəni çəkiliş üçün gəlmişdik gördüyünüz kimi. Bu oyunu gördüm. Burada 5 atış şansı var idi. Birinci turda 3-ünü, yəni 3 topu dəqiq atdım və qalib oldum. Çarxı... Hədiyəniz nədir? Hədiyəm flash kart oldu. Özünüzü təqdim edərdiniz? Natiq Zərbəliyev, Azərbaycan Avtomobil Dilerləri Assosiasiyasının İdarə Heyətinin sədri. Çox gözəl. Neçənci dəfədir artıq bu tədbir həyata keçirilir, sərgi? Avtomobil sərgisi 2003-cü ildən başlayaraq 17-ci dəfədir keçirilir. Müəyyən vaxtlarda fasilələr olub, müəyyən səbəblərdən. Son fasilə pandemiya səbəbindən olub və pandemiyadan sonra ilk bizim avtomobil sərgimizdir. Ümumiyyətlə, bugünkü tədbir sonuncudur. Yəni, bugün tədbirin sonuncu günüdür. Təəssüratlarınız necədir 3 gündən sonra? Məncə, möhtəşəm alındı.